89-90-cı illərdə mən yaşayırdım Kemerovsk oblastının Novoknin şəhərində. Hadisələrlə əlaqədar olaraq Respublikamızda döyüşlər, müharibələr olduğu üçün öz vətənimə qayıtdım. Bu vətənimdə vətənə bir vətəndaş kimi vətəndaşlıq etmək istəyirdim. Nəhayət 92-ci ilin may ayı idi ki, biz müvəqqəti olaraq ərazimizdən, Laçın Bozlu kəndindən, Laçın rayonundan çıxarıldıq. Məskunlaşdıq Sumqayıt Başı ərazisində. Müvəqqəti məskunlaşdığımız müddətdə, özür istəyirəm, mənim 7 övladım var idi. 7 övladımdan elə oldu ki, 3-ü qüsurludur. Bu qüsurlu uşaqlarından biri Aydın Əzizov lalkar olsa da idmana həvəsli oldu. İdmanın cido növündə bu uşaq 2013-cü ildə Bərküşad İdman Klubundan 3-cü yerə layiq birildi. Nəhayət 2015-ci ildə dünya üzrə ilk dəfə Azərbaycanda keçirilən Uşaq Paralimpiya oyununa mənim övladım Əzizov Aydın qatılmalı oldum. Orada idmanın 4 növündə oyun keçirilirdi. Yəni, cido, stolüstü tenis, bocce, üzgüçülük. Cido üzrə mənim övladım iştirak etdiyinə görə, mən özüm də həvəslə həmən festivalı izləyirdim və əyləşmişdim. Tamaşaçılar kimi, müəllimlər kimi, Yunusiflər heyəti kimi. Həmən festivalda Natiq Qasımov festivalın açılışında çıxış edirdi. Festivalda iştirak edən uşaqları bir-bir göstərərək çəkilişlərin qarşısında yarış edirdi. Nəhayət, sudya İbrahim Eldaroğlu İbrahimov bizim uşağımız 32-34 kiloqramda iştirak etdiyi final görüşündə burada çıxır Ağayev Temurla, finala yarışa çıxır. Özü sudyada qollarlar olduğuna görə qollarından tutub bunları ortalığa gətirir ki, bir-birinin başa düşsünlər və nizam-intizama düzgün rəayət etsinlər. Bu zaman göy formada Aydın Əzizovdur, ağ formada Ağayev Temurdur. Bunların yarışı başlayır. Bu yarış başladığı zamanda mənim övladım göy formada İponla Ağayev Temuru məğlub edir. İponla. Ağayev Temur, Əzizov Aydın, bu hər iki imancı dil və Quran sürmürlər. Bu görüşdə Əzizov Aydın qalib gəlir. Nəhayət, ikinci görüşdə İsmail Tapdıqlının da yenə də ki, ağ formadadır, mənim övladım göy formadaydı. Aydın Əzizov yenə də bax, İponla İsmail Tapdıqlığına məğlub etdi. Məğlub edəndən sonra bu müddətdə sudya həqiqətən də birincini elan etməli idi. Mənim oğlum Aydın Əzizovun üstünə əlini qoyaraq öz şagirdi olan İsmail Tapdıqlığını birinci elan etdi, qalib elan etdi. Bu, heç cür düzgünlük olmadı. Mən həmin vaxtlarda İbrahim müəllimə narazılığımı bildirdim ki, siz orada səhv elədiniz. Xahiş edirəm, mənim övladımın adı Əzizov Aydındır, İsmail Tapdıqlı deyil. Nə üçün siz səhv elan boşladınız efirlərə? Nəhayət, uşağımı dedilər ki, kürsüdə mükafatlandırmada biz o uşağa yer verəcək, narahat olma, texniki səhv oldu. Mən razılaşdım texniki səhv dediklərinə görə. Nəhayət kürsüdə gəldi mənim uşağım yenə də. Göy formada durubdur, budur birinci kürsüdə. Bu birinci kürsüdə durubdur. Və həqiqətən də görürsünüz, idmanda yer tutmuş cənablar hamısı, hərəsi bir sudyada, İlham Zəkiyev də qıraqdan nə maraqla baxırlar ki, həqiqətən bu uşaq birinci yeri tuta bildi. Nəhayət uşağı mükafatlandırdılar. Uşağın diplomu verildi. Uşağa baxın, həqiqətən də uşaq dilxor vəziyyətdə diplomuna baxır. Fikir verin, uşaq nə narahatçılıqla diplomuna baxır. Bu lalkar uşaq orada nə tapıqdır görəsən. Bu, yəqin ki, bunun adı deyilmiş. Nəhayət, Azərselin prezidenti Vahid Mürsəliyev özüm təbrik edir bizim uşağı. Birincilik yerin medalın, koboku,
eyni ilə Azərselin podarkası var orada, Sony fotoaparat, onu təbrik etdi bizim övladımıza. Nəhayət, bu mükafatlandırmada İlham Zəkiyev özü mükafatlandırır bizim övladımızı. Onun həmən festivalda İlham Zəkiyevin öz portreti olmaq şərti ilə İlham Zəkiyevə medal verilmişdi ki, birinci yerləri tutan uşaqlara öz medalını verərsən. Öz medalım mənim övladımın boynundan asır. Baxın, təbrik eləyir, nə həvəslə. Festivaldan sonra təbrik eləyir, həmən Azərselin formasında çağırır, bir də təbrik eləyir, nə həvəslə. Uşaqlar yığışıblar, həmən birinci yeri tutan uşaqlar yenə də oyundan sonra yığışıblar. 3 nəfər lal final görüşündə 32-34-lərin finalçılarıdırlar. Finalçılarlar, birinci, ikinci, üçüncü yerlər. Birinci yer Əziz Aydın, ikinci yer İsmail Taplıqlı, üçüncü yer Ağayev Temur. 32-34 kilogram sırf lalların yarışı olubdur. Nəhayət uşaq Bakıda Lallar Məktəbində direktor, müəllimləri nə həvəslə uşağın yolunu gözləyirlər, çağırıb orada bütün lalların içində, lal uşaqların, kar uşaqların içində nə fəxrlə uşağı qarşılayırlar. Həmən bu uşağın Bakıda 3 salı Lallar Məktəbində cuşəsi də yaradılıbdır. Maraqlanıb öyrənə bilərsiniz görək, müəllimlərindən bu uşağın hansı qabiliyyətləri var. Diplomların sayı hesabda yoxdur. Beləliklə, mənim uşağımın yerində 32-34 kilogramda başqa uşaq yerləşdirdilər. Mən yenədən arazıyam. Xahiş edirəm ki, bu ədalətsizliyə son qoyulsun. Bəzi rəhbərlər də kimlərsə eşidir, kimlərsə eşitmir. Amma mənim sözüm keçərli bugünə kimi deyil. 4 ildir bu barədə mübarizə aparıram mən. Bu 4 il ərzində mənim övladım İbrahim Eldaroğlu İbrahimov tərəfindən incidildiyinə görə mənim övladımı Paralimpiyadan qovdu. Mən dəfələrlə xahiş etdim İbrahim müəllim. Siz prezident tərəfindən bu günlərdə 2 fevral Gənclər günü Respublikanın baş məşqçisi almışsınız. Respublikanın mükafatlarını almışsınız. Prezident təqaüdü verilib sizə. Mənzillər verildi 3 otaq sizə. Və siz bu uşağı niyə bu günə qoydunuz? Xahiş edirəm. Xahiş edirəm, belə səhv eləməyin. Siz müəllimsiz. Şagirdlər sizə sonra pis yanaşarlar. Siz də qocalarsınız. Bu da bunlar da gələrsin yerinizə düşər. Sizin oyunlarınızı bunlar da aparar. Mən bunu dəfələrlə İbrahim müəllimə yalvardım. İbrahim müəllim isə mənə olmazın sözüm və narahatçılıqların elədi. Xahiş edirəm. Mən gördüm ki, İbrahim müəllimin vəziyyəti çox mənə yararlı deyil. Övladımı götürdüm. Uşağımı həmən gündən sağlam uşaqlarla məşqlərə boşladım, yarışlara boşladım. Həmən dövrdə uşağıma saxta diplom da vermişdilər. Paralimpiyan dövründə məni bir müddət uzatdıqları üçün söz söhbətimi başıma allatmaq üçün götürdülər 3-cü yerinci sumkası olan diplomun üzərinə Paralimpiyadan gedirsə, butasız, zasız, kanselyaras ki, peçatla götürüb bir 3-cü yerin üstünə əllə yazı ilə verdilər ki, bu da sənin 1-ci yerin, əl çək bizdən. Mən bununla razılaşmadım. Kamal müəllim sağ olsun. Həqiqətən də xəbəri yox idisə da düzəliş verdi. Diplom budur. Bəli. İlqar Rəhəmov, Paralimpiyanın prezidenti İlqar Rəhəmovun peçatı, 32-34 kilogram uşağımın çəkisi, 32-34 kilogram çəkidə yarışıb, diplom da elə göstərilib, butadan ibarət peçat, imtahan etdiyinizə uyğun olaraq, bu diplom dəqiq, daje palasası, göy palası olduğuna görə həqiqətən birinci yerin diplomudur. Mən buna inandım və Kamal müəllimə öz minnətdarımı bildirdim. Beləliklə, uşağım tək o diplomla qidalanmadı. Sağlam uşaqların içində, Respublikanın daxilində, Gəncə də daxil olmaqla, bütün rayon və şəhərlər daxil olmaqla, əlavə olaraq Türkiyə çıxdı bu uşaq, Gürcüstana çıxdı bu uşaq, bu uşaq İranda iştirak elədi, birinci yerlər, ikinci yerlər, ən aşağısı üçüncü yerlə qayıtdı bu uşaq. Bu uşaq əgər beşikdə boğulursa, bəs bizim rəhbərlər, nə üçün bu uşağı beşikdə boğmaq istəyirlər? Ali rəhbərlərimizin xəbəri yoxdur axı. Xahiş edirəm, köməkdarlıq edin. Cənab prezident və xanıma, bizim ümid yerimiz sizsiz. Xahiş edirik, bizim də sözlərimizi eşidəsiz. Bizim də övladımıza yəyə durasız. Xəbəriniz olsun ki, aşağı təbəqənin iştirakçıları nələr eləyir.
Türkiyədən qazanıb gələn, İrandan qazanıb gələn diplomlar, medallar bizim ölkədə yaramır. Bizim ədalətsiz insanlarımız, müəllimlərimiz bəziləri bu oyunlara gedir. Uşaq hətta Gürcüstandan kubokla qayıdıbdır. Bunun hər biri öz cibimin xərcinə başa gəlib. Uşağın mən yol xərci göndərəndə də 400-300 manatla göndərirəm. Otel puludur, yol puludur, gediş-gəlişidir. Bunun hər biri mənim belə bir çətin vəziyyətdə məcburi köşkün olmağına baxmayaraq, 7 övlad atası olmağına baxmayaraq, 3 qüsurlu uşaq atası olmağına baxmayaraq, 85 yaşlı ana mənim öhdəmdə olmağına baxmayaraq, mən bu çətinliklərə dözürəm və çalışıram. Ailəli, uşaqlı, nə zülümlə olsa mən bu uşaqlara gün ağlamalıyam. Xahiş edirəm, yenə də bizə köməkdarlıq edəsiniz. Mən həmən mübahisələr zamanı Palitra qəzetinə müraciət etmişdim. Hörmətli prezidentimizin öz səhifəsində, Palitra qəzetində mənim uşağımı da, Aydın Əzizovu da həmən mübahisə zamanı çəkiliş etdilər və məndən götdükləri müsahibəni, uşağımın başına nələr gəlib, nələr olub burada yazdılar. Axırda da xahiş elədilər ki, texniki siyah adı qoyarsız, mən razılaşdım, onu da etdim. Ona görə ki, mənə düzgün diplom vermişdilər. Düzgün diplom vermişdilər. O diploma görə mən razılaşdım, orada texniki səvadı qoydum. Deməli, bu texniki səhv deyilmiş. Bu bilə-bilə yaranırmış. Bu oyunlar lazım deyil bizim belə qüsurlu uşaqlara hətta. O lazım deyil. Biz cəmiyyətə uşaq inteqrasiya edirik, qüsurlu uşaqları. Xahiş edirəm, diqqətli olun. Ay müəllimlər, bəzi müəllimlər. Nəhayət müraciət elədim. Moskva Bakı, London Bakı jurnalına 2016-cı il yanvar-fevral ayının buraxılışıdır. 2 ayda bir dəfə buraxılır. Hamımız bilir ki, bu jurnal mötəbər insanların jurnalıdır. Burada elə belə şey yazılmamalıdır. Ağlatmamalıdırlar heç kimi. Ancaq bu qədər məsuliyyətsizlik etdilər. Mənim övladımı gətirib burada birincilər sırasında yenə də diplom verəndən sonra birincilər sırasında mənim övladımı yox, mənim övladım yerində başqa uşağın şəklini yerləşdiriblər. Əlavə mənim uşağıma 32-34 yox, 38 kiloqramla qeyd ediblər burada. Bəs yenə mənim diplom, uşağımın diplomu ilə burada yazılan, jurnalda yazılan çəkilər uyğun gəlmir axı. Mən gələcəkdə bu uşağıma nə cavab verəcəm? Baxın, bu bunun kubokudur. İlham Zəkiyevin adına çıxan medaldır. Birinci yerə çıxanlara verilirdi, birinci uşaq paralimpi oyunda. O da mənim övladıma özü şəxsən təbrik edibdir. Həmən kürsüdə, 32-34 dənin içində. Bu da birinci yeri tutduğuna görə Azərselin prezidenti Vahid Mürsəliyev özü şəxsən kubokla birlikdə paralimpiyanın medalın birinci yeri tutduğuna görə, birinci kürsüdə olduğuna görə mənim övladımın boynundan taxıbdır. Orada şəkillərdə bəyək sizə göstərdim. Ondan sonraki o paralimpiyadan mənim övladım qovuldu. Əlavə bu, xarici ölkələr olsun, öz şəhər və rayonlarımızda hər bir tədbirlər, yarışlar olduqca mənim övladım orada gəlib iştirak edib bu birinci yerlərin, ikinci yerlərin, hətta üçüncü yerlərində medalları. ...1987-ci ilin qəzetidir. Mən Əzizov Xəqani, maşallah oğlu, Krasnaya Znamya, Altaysk rayda, Barnalda qulluq eləyirdim, Vonutrunu Vayskada. Mən özüm də zəif olmamışam ki, övladım belə qabiliyyətlidir. Mən həmən ildə, 85-ci ildə, 85-87-ci ildə, bu mənim şəkilimdə, o da mənim orada qazandığım nailiyyətlərdir. Həmən orduda
bunun turunu Vaziskada Sovet ordusunda qulluq elədim. Yəni biz ailəvi hara düşürüksə biz çalışırıq qabiliyyətimizi göstərək. Məcburi köşkün olduğum müddətdə mən burada Sumqayıtda məcburi köşkün olduğum barat fermer təsərrüfatında çalışırdım. Yenə də mən yarmarkalara arpa, buğda dənli bitkilər çıxardaraq ucuz qiymətə insanlara təklif eləmişik. Bazardan çox ucuz yarmarkalarda iştirak eləmişəm. Yenə mən atası Əzdox Xəqaniyəm. Burada da. Yəni, deməyim olur ki, bizim ailə bu cəmiyyətə uyğun ailədir. Xahiş edirəm, bizi nəzərə alasız. Hörmətli prezidentimizdən və Mehriban xanımdan xahiş edirəm ki, mənim övladım Aydın Əzizov barəsində idmançı müəllimlərdən, idman nazirindən maraqlansın, üç qüsurlu oğlumdan Aydın idmançıdır, Aydın fikirləşdiyimizə görə irəli gedə bilər idmanda. Bəs mən də bir valideyn kimi uşağımı həmişə öndə öz bacarığına görə artıq istəmirəm. Özü bacardığın özünə versinlər, saxtalıq etməsinlər. Bu barədə dəfələrlə müraciət etmişəm rəhbərliklərə, ancaq dəcə qəbullarda olmuşam. Cavablar üstümə qayıdıbdır və cavabsız qayıdıbdır. Xahiş edirəm bu barədə ölçü götürürsün və mənə bir cavab verirsin. Mənim övladımın 2020-ci ildə dünyada sırf kar və lalların yarışları olacaqdır. Bu yarışlara Respublikadan göndərilməsinə köməkdarlıq etsinlər.